Azərbaycan qəhrəmanlar yurdu, igidlər məskənidir. Neçə-neçə igidlər yetişdirib bu müqəddəs torpaq və tarix sübut edib ki, qəhrəman Azərbaycan oğulları həmişə vətənə sadiqdirlər və vətən yolunda həmişə canlarını verməyə hazırdırlar. Elə bu qəhrəman oğullarımızdan Fərid Əhmədov və Əhməd Abdullayevin şəhidlik zirvəsinə ucaldığı gündür bugün. Əhmədov Fərid Güloğlan oğlu 19 yanvar 1986-cı ildə Cəlilabad şəhərində anadan olub. Qısa müddət ərzində gənc zabit hərbi hissə komandirinin etimadını qazanaraq insali hərbi hissədə kəşfiyyat bölüyünün komandiri təyin edilir. O, hərbi akademiyada oxuduğu illərdə öz qabiliyyəti və bacarığı ilə müdavimlər arasında fərqlənib. 2008-2009-cu illərdə həmin hərbi hissədə nümunəvi xidmət göstərir. 2009-cu ildə Gəncədəki hərbi hissədə xidmətini başa vuraraq, cəsur zabit kimi ön cəbhəyə, Tərtər rayonunda yerləşən ön sayı hərbi hissəyə təyinat alır. 2010-cu ildə sentyabrın 3-dən 4-nə keçən gecə Tərtərin Çirabud kəndi yaxınlığında döyüşdə şəhid olur. Birbaşa döyüş xəttində həlak olduğu üçün Fərid Əhmədovun meydi düşmən tərəfdə qalır və noyabrın 6-sında vətənə qaytarılır. Prezidentin sərəncamı ilə ölümündən sonra igidliyə görə medalı ilə təltif edilir. İkinci fəxri xiyabanda dəfn edilib. Milli qəhrəman Mübariz İbrahimovun cənazəsinin düşmən əlində qalması Fəridi çox narahat edirdi. Son əməliyyatda o deyib, mən gedəcəm və mübarizi də özümlə gətirəcəm. Getdi və mübarizi də özü ilə gətirdi Fərid, amma öz cənazəsi ilə birlikdə. Mayor Əhməd Abdullayev 1976-cı il 30 iyulda Cəlilabadda Ziyalı ailəsində doğulub. 1991-ci ildə Cəmşid Naxçıvanski adına hərbi məktəbə daxil olub. 1992-ci ildə təhsilini İstanbul şəhərində hərbi məktəbdə, 1996-cı ildən isə Ankara Hərbi Akademiyasında davam etdirib. Almaniyada, İsveçrədə keçirilən hərbi təlimlərdə iştirak edib. 2001-2010-cu illərdə Azərbaycanda xüsusi təyinatlı dəstədə çalışıb. 2010-cu ilin mart ayında Tərtər rayonunda yerləşən İnsali hərbi hissədə xidmətini davam etdirib. 2010-cu il sentyabrın 3-dən 4-nə keçən gecə Fərid Əhmədovla birlikdə şəhidlik zirvəsinə ucalıb. Allah bütün şəhidlərimizə rəhmət eləsin.